Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün günorta saatlerinde paytaxtın Nəsimi rayonu 4. mikrorayon ərazisində kadın özünü avtomobil yoluna ataraq intihara cəhd edib. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsindən açıqlama verilib. Bildirilib ki, kadın ictimai asayişi pozduğuna görə ona xırda xuliganlıq maddəsi ilə protokol tərtib ediləcək. Qeyd olunub ki, hadisə zamanı kadın sərxoş olub. Ətraflı Baku TV-nin sujetini təqdim edirik.